Dəfə reportyor küçədədir. Nə yemisiniz, nə içmisiniz ki? Nədir? Adım Songüldür. Harasından? Naxçıvan şəhəri. Ha, xoş gəlmisiniz. Kükülü olasan, gör bulağa qalxmayasan. Sadəcə olaraq operatorum Rafət və mən yola davam edirik. Getdik. Az getdik, çox getdik. Dərə təpə düz getdik. Çətinliklə də olsa gəlib Gürbulaq şəlaləsinə çatdıq. Mən arzum idi bu gəlib bunu görmək. Yeməmisən quzu qulundan nə bilirsən? Necə yeyilir bunu bir göstərin dadına bax. ha. Belə soyurlar, başından belə qırırlar, soyurlar, başlayıb yeyirlər. Heç şəhərin o səs küyünə qayıtmaq istəmir insan.